42. mekanize tugayın emine 55. tugayın verildiği ara durumunu. Bu görüntüler Azerbaycan-Türkiye hərbiçilərinin Qars'ta keçirdiği birgə hərbi təlimlərdəndir. Düşmənin 3-ci birinci tugayla əsl müharibə xətti olan tərəfdaş 66 Azərbaycanlı olmaqla ümumilikdə 1268 hərbiçi təlimlərdə iştirak edir. 190 hərbi texnika və 218 növdə fərqli silahların istifadə edildiyi təlimdə Türkiyə Silahlı Qüvvələrinin inventarına daxil olan yeni və modern silahların da sınaq açıları həyata keçirildi. Hərbi təlimlərin 10-cu günündə baş verənlərin canlı şahidi həm də jurnalistlər oldu. Allah bir komandosunu korusun! Hərbi təlimlərdə komandoslar da iştirak edir. Az öncə onların and içməsi oldu və daha sonra istifadə etdikləri sursatların tanıtımını həyata keçirdilər və bundan başqa onu da vurğulayım ki, həmin bu hərbi təlimlərdə dağlarda xilas etmə qrupu da iştirak edir ki, onlar da həmin bu xilas etmə işləri zamanı hansı avadanlıqlardan istifadə edirlər, o barədə məlumat verdilər. Az öncə isə helikopterlər havaya qalxdı. Atak helikopterləri havaya qalxdıqdan sonra ərazidə olan terrorçuların müəyyən edildiyi yerə xüsusi təyinatlılar endirildi və həmin ərazidə kəşfiyyat aparıldıqdan sonra helikopterlər vasitəsilə həmin bu terrorçuların və düşmən hədəflərinin zərərsizləşdirilməsi prosesi həyata keçirildi. Ve 3 numaralı Pano istikametinde bulunan tepe 1938 rakımlı tepedir. Hemen önümüzde güney-kuzey uzanımında uzanan dere Harman Yeri deresidir. Real müharibə şəraitində olduğu kimi, təlimlər də konkret bir qərargahdan idarə edildi. 42-ci Mekanizə Piyatıqoyun Tank Tabur Görev Kuvveti. Müəyyən edilmiş koordinatlar üzrə kəşfiyyat aparıldı və düşmən mövqeyi müxtəlif məsafələrdə snayperlər tərəfindən məhv edildi. Deməli, keçirilən təlimlərdə tanklar manevr eləyir. T-90 və M-48 tankları ərazidədir. Qeyd edim ki, T-90 Azərbaycana, M-48 tankları isə Türkiyəyə məxsusdur və hazırda tanklar manevr edirlər. Onu da vurğulayım ki, hazırda olduğum ərazi çox çətin bir yerdir. Burada hərəkət etmək çox çətindir və ümumiyyətlə ərazi çox çətin bir relyefə sahibdir. Həm relyef çətindir, eyni zamanda da ərazi demək olar ki, bax, bu cür bataqlıqdır. Lakin buna baxmayaraq hərbi təlimlər işini davam etdirir. Artıq uzun müddətdir təlimlərimiz gedir, məşqlərimiz gedir. Zorlu şəraitdə, çətin şəraitdə təlimlərimiz keçir, amma çox uğurlu bitəcəyinə ümid edirik. Qarşılıqlı əlaqələr, koordinasiya əlaqələri çox mükəmməl şəkildə təşkil olunub keçirilir. Ərazi relyefindən asılı olmayaraq bizim və qardaş ölkə Türkiyənin tankçıları çox peşəkar bir fəaliyyət göstərirlər burada. Hər şey olduğu kimidir. Bəs hava necədir burada? Hava çətinlik yaratmır? Hava şəraiti çox çətindir. Qış şəraitidir. Burada ərazi relyefinə uyğun daha da sərt bir şərait var, amma bu bizim işimizi görməyə heç bir maneçilik törətmir. Hərbi təlimlərdə fərqli qurumların nümayəndələri də iştirak edirdi. Qış 2021 tətbiqatında DSEİ, Qızılay, AFAD, İl Göç İdarəsi, İl Özəl İdarəsi, UMKE, Meteoroloji Müdürlüyü, Karayolları Bölgə Müdürlüklərindən oluşan 8 kamu kurum və kuruluşu katılım və dəstək sağlamaqdadır. Esas göreviniz nə? Benim tətbiqatdakı görevim gri hücre temsilcisi olarak kamu kurum ve kuruluşlarıyla 22. Kolordu Komutanlığı arasındaki
koordineyi sağlamak. Fevralın 12-sine qədər davam edəcək təlimləri 11-ci günündə Türkiyənin Müdafiə Naziri Hulusi Akar və Azərbaycanın yüksək rütbəli hərbi şəxsləri də izləyəcək.